tez-tez qardaşı haqqında sosial media hesabında paylaşımlar edən xatun yenə də fəryadı ilə diqqət çəkib. O balaşla görüntülərini paylaşaraq, dünya gözümdən düşüb, onun yoxluğuna alışa bilmirəm. Onsuz nəyi necə edəcəm? Bəzən dağılan parçalarımı toplamağa gücüm çatmır. Dizlərim bükülür, qəddim əyilir. Oturub uşaq kimi ağlayıram. Mən bütün gücümü ondan alırdım. Bundan sonrasını təsəvvür belə edə bilmirəm. Çiyinlərimdə dünyanın yükünü hiss edirəm. Mənə çox çətindir ayağa qalxmaq, əvvəlki xatun olmaq sözlərini yazıb.